Erməni silahlı bölmələri cəbhədə gedən döyüşlərdə xeyli itki verib. Dekabrın 17-sindən 18-sinə keçən gecə Dağlıq Qarabağda gedən döyüşlərdə 2 erməni hərbçisi öldürülüb. Öldürülən hərbçilər 1996-cı il təvəllüdlü Ağasi Qriqoryan və 1996-cı il təvəllüdlü Ruben Aleksanyandır. Dekabrın 17-sində separatçılar daha bir itki veriblər. Həllik müəyyən olunmamış səbəblərdən müqaviləli hərbi qulluqçu 1992-ci il təvəllüdlü Qor İhanyan ölüb. Ermənistanın Azərbaycanla sərhəd Tabuş vilayətinin Voskepar kəndində isə bugün 2 nəfər minaya düşüb. Onlar yaralı vəziyyətdə xəstəxanaya yerləşdirilirlər. Qeyd edək ki, Azərbaycan ordusu da dekabrın 17-sində cəbhədə itki verib. Müdafiə Nazirliyi bir hərbçinin şəhid olduğu barədə məlumat yayıb.